Tərəqqi Sosial Tədqiqatlar İctimai Birliyi Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin maliyyələşdirdiyi Vətəndaş Cəmiyyətinin və Vətəndaşların Maraqlarının Müdafiəsi layihəsi çərçivəsində 30 mart 2019-cu ildə Beynəlxalq Mətbuat Mərkəzində QHT və media nümayəndələrinin iştirakı ilə layihənin nəticələri, nailiyyətlər və həllini gözləyən məsələlər mövzusunda dəyərmi masası baş tutub. Tədbirdə layihənin icra edildiyi 36 ay müddətində görülən işlərə ümumi baxış keçirilib. Tədbirdə Tərəqqi Sosial Tədqiqatlar İctimai Birliyinin sədri Cəlal Əmənov layihənin fəaliyyətləri haqqında ümumi məlumat verib. Həyata keçirilən tədbirlər haqqında Açıq Hökumətin təşviqinə dair Hökumət Vətəndaş Cəmiyyəti Dialoqu Platformasının koordinatoru Əli Məmməd Nuriyev və Hüquq və İnkişaf İctimai Birliyinin sədri Hafiz Həsənov da çıxış edərək layihə və onun vətəndaş cəmiyyəti üçün müsbət nəticələri haqqında məlumat verib.